YouTube kanalımda abunə olun. Azərbaycanda hava şəraiti dəyişəcək. Ekologiya və Təbiət Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, Azərbaycan rayonlarında noyabrın 3-ü gündüzdən 5-inədək hava şəraitinin qeyri-sabit keçəcəyi, ara bir yağış yağacağı gözlənilir. Bəzi yerlərdə leysan xarakterli olacağı, dağlıq rayonlarda qar yağacağı ehtimalı var. Çaylarda suulluğun artacağı ehtimal olunur.